Vəfa xanım, son zamanlar məktəblərdə yeniyetmələrə qarşı zorakılıq halları artıb. Sizcə bu problemlərin kökündə nə dayanır? Bunu düz vurğuluyorsunuz ki, son zamanlar biz istər sosial mediada, istər ümumiyyətlə jurnallarda, qəzetlərdə çox tez-tez bunu rast gəlirik ki, məhz məktəblərdə cinsi zorakılıq haqqı baş veribdir. Bunu çox sual verirlər ki, bunun səbəbində nə durur, bunun səbəbi məhz internet portallarda mı, insanın internetdən doğru istifadə edə bilməməsidirmi? Bilirsinizmi, zorakılıq, yəni bir neçə növü var. Fiziki zorakılıq var, verbal, yəni zorakılıq var, nitqdən zorakılıq var, nə isə belə deyim, şiddət olaraq zorakılıq var və onlardan biri də məhz belə deyim, cinsəl zorakılıqdır. Bunların səbəbi əslində gərginliyin artmasından irəli gəlir. Yeniyetmələrin doğru yeniyetmələrə yanaşmamasından irəli gəlir. Yeniyetmələr elə bir kritik bir dövrdür ki, yeniyetməlik dövrü. O nə gəncdir, nə uşaqdır. Gənclə uşağın, yəni uşaqlıqdan gəncə gedən bir yoldur. O ərəfədə çox həssas yanaşmaq lazımdır, çox diqqət etmək lazımdır onlara. Əfsuslar olsun ki, bunu nə bizim cəmiyyətdə valideynlər, nə də məktəbdə müəllimlər diqqət yetirmirlər. Uşaq kimi danlayırlar, ən pis halda təhqir edirlər. Uşağı maksimum dərəcədə çalışırlar, alçaldaraq onda hansısa bir egonu qaldırıb rəqabət hissini oyatsınlar. Amma sirr deyil ki, nə qədər insan var, bir o qədər də düşüncə var, bir o qədər də fərdi belə deyim, yanaşmalar var. Əgər bu metodika bir-iki uşağa keçərlidirsə, digərlərində artıq başqa bir belə deyim, komplekslər yaradır. Məhz o komplekslərin nəticəsidir ki, bu yeniyetmələr içlərində boğaraq və ya həzm edə bilmədiyi bir sözləri belə həzm etmiş kimi, qəbul etmiş kimi göstərərək, onu özlərindən zəif, özlərindən balaca bir belə deyim, yaşca balaca uşaqların üzərində tətbiq etməyə başlayırlar. Və biz bayaq dediyim kimi də yeniyetməli çağ elə bir çağdır ki, elə bir dövrdür ki, orada həm cinsəl tərbiyə başlayır, həm cinsəl yetkinlik başlayır, həm cinsəl anlayış başlayır və həmən o yeniyetmənin belə deyim, mərkəzində düşüncə mərkəzində onun belə deyim, hansı cinsiyyətə mənsub olması və gələcəkdə hansı mövqeyi qurmasından çox şey asılıdır. Əgər ona ata obrazı qayğı keş, yəni bir kişiyə ata obrazı, qayğı keş, belə deyim, ailəcanlı, anlayışlı, zorakı olmayan bir ata obrazı arxetipi yarada bilirsə bir ata, o zaman onun oğlunda təbii ki, eyni bir proseslər gedəcək. Amma əgər ata zorakıdırsa, əgər ata dildən iti, əldən, belə deyim, kənara qoymursa, fiziki zorakılığa yenə də təşəbbüs edirsə və bu uşaqların aqressiyasının toplanması artıq onun da cinsəl yetkinliyi başlayır. Həm belə deyim, özünü sübut etmək istəyir, həm də içində boğduğu müəyyən bir aqressiya var. Onu isə tökür öz belə deyim, özündən balaca olan uşaqlara. Bu bir tərəfidir. İkinci tərəfi də ümumiyyətlə nə məktəblərdə, nə də evdə mən deyərdim ki, əksərən cinsəl tərbiyə mən deyərdim ən axırıncı tərbiyə olunan bir şeydir. Çox vaxt bunu tərbiyə etmirlər. Amma mütləq şəkildə artıq 10 yaşına çatmış, hətta mən deyim 9 yaşından bu başlanılsa, yeniyetməlikdən 1-2 il öncə başlasa, cinsəl tərbiyə hər bir zaman olmalıdır. Uşaqla ünsiyyət qurulmalıdır. Cinsal əlaqənin artıq onlar cinsal əlaqənin, cinsi münasibətin bir zövq kimi qəbul edirlər, bir belə deyim, eyib bir şey kimi qəbul edirlər. Onu kənarda, orada, burada belə deyim, məhlədə dostlardan, hansısa yanlış internetdən və videolardan izləyərək artıq aşılanır. Halbuki bunu artıq gələcək bir nəslin artırılması üçün
Bu sadəcə belə deyim, bir zövq məsələsi deyil. Bundan zövq alınmır. Buna kimi müəyyən etaplar keçməlidir insan. İnsan bədəni fiziologiyası yetişməlidir. Bunda məktəbin də çox rolu var. Əgər bunlar aşılanmırsa, əgər anatomiya dərsində lüt belə deyim, şəkillərin üzərində hər hansısa bir vərəqlər yapışdırılırsa və ya həmin vərəqlər cırılırsa, təbii ki, o uşaqda cinsəl tərbiyə də getməyəcəkdir. O uşaq bilməyəcəkdir ki, nə üçün cinsi münasibət olur, hansı fazaları var, istər qadın orqanizmi, istər kişi orqanizmi tanımadan, təbii ki, onlar onu yanlış, erotik bir anlayış kimi qəbul edib, artıq, belə deyim, düşüncələrində ilə formalaşdıracaqlar. Və belə olan təqdirdə cinsəl ayrılım başlayır. Misal üçün, oğlanlarda mən kişiyəm, hər şey edə bilərəm. Qadınlarda isə, yəni qızlarda, mən qızam, mən heç nə edə bilmərəm, mən zəifəm. Halbuki orada tərbiyə olunmalıdır ki, istər qız, istər oğlan öz bədənini qorumalıdır, müəyyən bir fizioloji yetişkinlik var, ora çatmalıdır. Valideyn bunu ayıb bilib və ya bunu təhqir etməkdənsə və ya belə deyim, çox vaxt yetkinlərin belə deyim, yetişmiş formasını və ya yetkinlərin, yeniyetmələrin müəyyən səs dəyişimlərini və ya bədəndə hər hansısa fizioloji dəyişimləri valideyn artıq böyümüsən, bizi saymazsan kimi bir ifadələrlə yanlış yanaşımlar olur və o da təbii ki, özündə bastırır və düşünür ki, heç nə ala bilməyəcəm və ona görə də artıq yanlış yöndə, yanlış tərbiyə və zorakılığı da biz görürük. Aqressiyalar tökülür. Bu cür problemlərin mediada geniş şəkildə işıqlandırılması, məsələn, son vaxtlarda bəzi məktəblərdə hətta direktor məktəblə qarşı bu cür hərəkətlər etmişdir. Sizcə mediada bu cür məsələləri işıqlandırmaq problemin həllinə gətirib çıxara biləcəkdir? Bilirsiniz, problemi görməməzlikdən gəlmək o problemi qəbul etmək kimi bir şeydir. Bunu işıqlandırmaq, həm işıqlandırmaq, həm də bunun həlli yolunu, yaradılan səbəb niyə yaranır, səbəbini araşdırmaq lazımdır və nə etməliyik ki, bu yaranmasın. Bunu mütləq şəkildə işıqlandırmaq da lazımdır. Bəzən valideynlər yalnız belə bir zorakılıq oldu və həmin məktəbdən çəkinirlər. Amma artıq burada işıqlanıbsa, artıq bu belə deyim, bu mövzu ortaya qoyulubsa, bunun həlli yolunu tapmaq lazımdır. Bundan qaçmaq, bundan qorxmaq, bunu təhqir etmək və ya bunu uzun müzakirəyə çevirmək lazım deyil. Bir problem var, bir də onun həlli yolu var. Mütləq bütün problemlərin həlli yolu var. Yaxşı olardı ki, bunun kökünü araşdırılsın və bunun belə deyim, peşələrinin peşəkarlara müraciət edərək bunların bir səbəbini araşdırsınlar, bunu bir çözüm yolu qoysunlar və bütün məktəblərdə artıq bu anatomiya dərsində insan bədəninin üzərində yapışdırılan naklikalara stop deyilib, bunu normal şəkildə dərs kimi keçirilsin. Uşaqda cinsəl tərbiyə keçirilməlidir, uşaq bilməlidir. Uşaq bilməlidir ki, hətta bunu mən uşaq niyə deyirəm? Çünki bu zorakılıq aqları çox vaxt ibtidai siniflərin üzərində olur. Uşaq ən azından öyrədilməlidir ki, heç kimin, yəni belə deyim, gün vurmayan tərəflərimizi heç kimə toxundurmuruq. Və ya hətta bunu öz valideynlərimizdən belə müəyyən bir yaşdan sonra gizlətməyə başlayırıq. Çünki bu bizim özümüzün bədənimizdir və biz bunu qorumalıyıq. Yəni bu təfəkkürlə böyütsələr uşaqları, müəyyən bir belə deyim, monitorinqlər, seminarlar təşkil eləsələr, bu zorakılıq haqları azalar. Avropa ölkələrində, eyni zamanda bir neçə inkişaf etmiş dövlətlərdə bu praktika artıq istifadə olunur və demək olar ki, öz effektini də verir. Sizcə niyə Azərbaycan bu praktikanı istifadə etmişsiniz? Ola bilərmi kimlərəsə sərf edir əslində bu cür həyat tərzi? Bilirsiniz, Azərbaycanda ümumiyyətlə istənilən ölkədə baş vermiş hər hansısa bir hadisə müəyyən bir dərəcəyə gəlib artıq o səbr kasasını tökəndən sonra, doldurandan sonra yalnız həlli yolu gəlir ortaya. Düşünürlər ki, tək-tük olan bir şeydir. Milyonda bir olmuş hadisədir. Bir dəfə olub, bir də olmayacaq. Amma bu var, gizlənilir və bunu etmək istəyənlər içlərində o düşüncələri keçirmək istəyənlər üçün əslində bir fürsət oldu, demək ola bilər, demək mən normalam, demək məndə o qədər də problem yoxdur, bunu tək mən fikirləşmirəm kimi düşüncə yaranır.